Ne büyük derdimiş gereksiz olmak. Bu da diri diri ölmeymiş deme. Bir vaxtlar başıma and içerdiler. Şöhretim düşmüştü bütün aleme. Kimseden bir içim suda ummadan çok bağlı kapılar açardı adım. Ne bir arxalıdan, ne bir qoçudan, ne de bir nadandan heç vaxt qorxmadım. Elə bil o vaxtlar haqq deyilən şey hələ ölməmişdi, diriydi biraz. Çoxunda var idi Allah qorxusu, bilirdi bu dünya belə də qalmaz. Nə qədər atlılar atsız qaldılar, tozanaq yollarda itdi izi də. Nə qədər adlılar adsız qaldılar, tükəndi taqəti, çöktü dizi də. Yaxşı ki mən gördüm o mənəmləri, hikkəsi göy dəlib yer deşənləri. Bir quru meh gəlcək, bir səs titrəcək, sonradan ilan təkmələşənləri. Bəlkə də onları görməsəydim mən heç vaxt inanmazdım haqq ədalətə. Onun üçün haqq yolun tutub əzəldən ömrü çürütmədim uzun şöhrətə. İndi qınamıram kimsəni, nəyi, kimsənin kimsədən yoxdur xəbəri. Elə bir zamanə, dövran gəldi ki, çoxumuzun daşdan çıxır çörəyi. Hərə öz hayında, öz azarında, başın qaşımağa macal da tapmır. Əsəblər o qədər tarımlaşıb ki, 5 kəlmə söhbətə hövsələ çatmır. Tənhalıq adında, təhlik adında bir iblis vurnuxur köşkümüz altda. Quru salam sabah, hal əhval tutmaq boğazdan yuxarı olub həyatda. Gərəksiz olsam da gərəksizlərə, yenə də ömürgün yolçusuyam mən. Mənim də halıma şükür edən var. Çünki haqq ədalət ölçüsüyəm mən.